Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. ARB TV-nin səhər sərverilişinin növbəti qonağı müğənnə cütlüklər Təranə Qumran və Musa Musayev olub. Təranə Qumran həyat yoldaşının ağ saçlarını sevdiyini deyib. Yaş özünü kişidə, qadında da özünü göstərir. Bilir ki, 35 yaşdan sonra saç yavaş-yavaş ağarmağa başlayır. Kimi saç boyasını qoyub örtük, üstünü bastırır. Mən Musanın ağ tellərini sevirəm. Musa Musayev isə ağ saçları ilə bağlı maraqlı açıqlama verib. Mənim uşaqlıq arzu idi. Hər zaman ağsaqqal məndən böyük insanlara baxanda deyirdim ki, kəş böyüyüb yaşa dolaydı, mənim də ağsaçlarım olardı. Mən o həsrətlə yaşamışam. Amma ağsaçları qaranın altında gizlədib, özümü ağsaqqal deyə bilmərəm. Hər bir yaşın öz gözəlliyi var.